Ölkədə koronavirusa yoluxma hallarının psixoloji həddi keçməsi bəzi müəssisələrdə qapanmaların olacağı haqqında məlumatların yayılmasına səbəb olub. Artıq bir neçə gündür sosial şəbəkələrdə məktəblərin bağlanacağı ilə bağlı iddialar səsləndirilir. Yayılan məlumatda orta məktəblərin fevralın 15-dən 2 həftəlik bağlanacağı qeyd olunub. Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Cəsarət Valihov Modern Az'ın sorğusuna cavab olaraq bildirilib ki, hazırda bu məsələ müzakirə edilmir. Bizdə qapanma ilə bağlı bir məlumat yoxdur. Məktəblərin müəyyən müddətə bağlanılması ilə bağlı məsələ Nazirliyin gündəliyində deyil. Bildiyiniz kimi, ötən il pensiyalarla bağlı əhalini sevindirən 40%-lik artım qərarı bütün təqaüdçülərə şamil olunmadı. Ona görə də indi insanların məsələ ilə bağlı yeni qanunların tətbiqi gözləntisi var. Bəs görəsən, yaxın günlərdə pensiyalar artırılacaqmı? Ötən il Milli Məclisin qərarı ilə pensiya haqqında qanuna dəyişikliklər edilərək pensiyaların minimum məbləği 200 manatdan 240 manata qaldırıldı. 240 manatdan yuxarı təqaüd alanları isə bu qanun şamil olunmur. Pensiyaların sığorta hissəsinə gəldikdə isə yaxın günlərdə bununla bağlı prezidentin sərəncamı olacaq. Bunun nəticəsində pensiyaların sığorta hissəsi ötən ilki inflyasiya uyğun qaldırılacaq. Prezident sərəncamı adətən hər il fevral ayında olur. Bu sərəncamla həyata keçiriləcək artım isə bütün pensiyaçılara şamil olunacaq.